Ana dilimiz öz qrammatik quruluşuna görə zəngin, fonetik ahənginə görə qeyri-adi gözəlliyə malik bir dildir. Əsrlər qərenələrdir ki, xalqımızın əbədi yaraşlığına xidmət edən ana dilimiz qədim tarixə malik olan min illərin müxtəlif quruluşlarından buru anlıq açıq, uzaq çıxaraq müasir dövrə gəlib çatmış ən böyük mənəvi sərvətimizdir. Bu gün dünyanın müxtəlif ölkələrində 50 milyondan çox Azərbaycanlı yaşayır və öz ana dilində danışır. 21 fevral bütün dünyada Beynəlxalq Ana Dili günü, günü kimi qeyd olunur. Birləşmiş Millətlər Təşkilatı 1999-cu ilin noyabrında Bangladeş şəhrinin təşəbbüsü ilə fevralın 21-ini Beynəlxalq Ana Dili Günü kimi qeyd edib Hadisənin tarixi isə bir qədər də əvvələ gedir. 21-22 fevral 1952-ci ildə Pakistanda Bengal dilinin qadağan edilməsinə etiraz olaraq keçirilən aksiyada polis və silahlı qüvvələrin müdaxiləsi nəticəsində 4 nəfər şəhid olub. Bangladesh nümayəndələri fevralın 21-ni məhz həmin şəhidlərin xatirəsinə ehtiram əlaməti kimi ana Ana dili günü adlandırılması haqqında müraciət edə bilər. UNESCO-nun baş konfransında 21 fevral beynəlxalq ana dili günü elan olunub və üzv ölkələrə bildirilib ki, həmin gün məktəblərə, universitetlərə ana dilinin əhəmiyyəti ilə bağlı tədbirlər, konfranslar, seminarlar keçirilsin. UNESCO-nun məlumatına görə dünyada 6000-dən çox dil var. Sizcə dünyada ən çox danışılan dil hansıdır? Bir çoxunuz bu suala cavabını İngilis olacağını deyəcəksiniz. Amma əslində belə deyil. Beynəlxalq statistikalara görə hazırda dünya ən çox işlənilən dil Çin dilidir. Sonra isə İngilis, Hind, İspan, Rus, Ərəb, Bengal, Portuqal, İndoneziya, Fransız və Türk dilləri göstərir.